Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Məşhur aktrisa və dublyajçı Nedret Güvenç 90 yaşında həyatını itirib. Xəbəri sosial media hesabından Nedim Saban çatdırıb. Yangın acılarımız artı sözlərini yazıb. Qəflətən oldu. Mənə zəng etdilər, təbrik etdilər, and içdim ki, xəbərim yoxdur. Big Az'ın məlumatına görə bu sözləri APA TV-yə açıqlamasında xalq artisti Flora Kərimova Prezident İlham Əliyev tərəfindən şərəf ordeni ilə təltif edilməsi ilə bağlı deyib. Prezident İlham Əliyev ürəyinin səsini işitdi və qiymət verməyi bacardı. Ali Başkomandan mənə əsgər kimi baxdı və sıravi əsgər kimi qiymət verdi. Bu başımın ən böyük ucalığıdır. Mən bu xalqın millətin əsgəriyəm deyə Flora Kərimova bildirib. Xalq artisti qeyd edib ki, bugün həm də onun qızının ad günüdür.